Baş nazir Nikol Paşinyanın son görüşdə ənənəvi dırnaqarası hərbi əsirlər ifadəsindən imtina etməsi, Soçidə dırnaqarası girovlar və saxlanılan şəxslərdən danışması da erməniləri qəzəbləndirib. Açıq aydın görürlər ki, Paşinyan Azərbaycan dövlətinin xəbərdarlıqlarından nəticə çıxarıb. Erməniləri erməniçiliyi hövsələdən çıxaran həm də budur. Azərbaycan prezidenti demişdi, Stat, hərbi əsirlər yoxdur, terror törətmiş şəxslər var. Statın sonu. Paşinyan görüşdən öncə öz aləmində kəskin ritorik ilə çıxış etdi. Güc nümayişinə başvurmaq istədi. Amma Laçın Kərbəcər istiqamətindəki terror təxribat planlarının cavabını artıqlaması ilə alan Ermənistan rəhbərliyi Soçidən də ağzı yamış halda döndü. Erməni başnazir bu dəfəki görüşdə də ürkək-ürkək Minsk qrupunu Putinin yadına salmağa çalışdı. Azərbaycanı təcavüzdə ittiham etmək cəhdi göstərdi. Özünə biraz da yazıq görkəm verdi. Ancaq nəticəyə təsir etmədi bu gedişlər, keçmədi. Moskva bu dəfə də inanmadı, həm də timsahın gözyaşlarına. İmzalanan yekun bəyanatda Dağlıq Qarabağdan bəhs olunmadı. Çünki Azərbaycan prezidentinin dediyi kimi keçmişdə qalıb, belə inzibati ərazi mövcud deyil. Nəqliyyat və kommunikasiya xətlərinin açılması zərurətindən bu istiqamətdə işlərin aparılmasından bəhs olundu. Azərbaycan bu istiqamətdə əzmlə çalışır. Artıq Zəngəzur dəhlizinin təməli də qoyulub. Düzdür, dəhliz ifadəsi sənəddə əksini tapmayıb. Amma Ermənistanın cəhdlərinə baxmayaraq, söhbət təkcə dəmir yolundan getmir. Həm də avtomobil magistralı müzakirə mövzusudur. Prezident Putinin də öz çıxışında bir neçə dəfə dəhliz ifadəsindən istifadə etməsi ermənilərə yaman yer eləyib. Üstəlik, Paşinyanın da Naxçıvan və Azərbaycanın əsas hissəsi ilə birləşdirəcək yolların olacağını söyləməsi artıq erməni ictimai rəyində şübhə yeri qoymayıb. Dəhliz olacaq. Soçi görüşünün ab-havası da ondan xəbər verir ki, məsələ qapalı görüşdə həllini tapıb. Sadəcə ad qoyma mərasimi, daha doğrusu üç tərəfli formatda Zəngəzur koridoru adının rəsmiləşdirilməsi növbəti mərhələdə, məsələn, dördüncü görüşdə də baş verə bilər. Əks halda Əlvida Laçın dəhlizi. İravan onu himayə edənlərin də ürəyinə yol tapmaqdan ötürü ATƏT-in Minsk qrupunun yenidən bölgəyə gəlməsi üçün çox cəmfəşanlıq etdi. Soçi bəyanatında isə Minskin mısı belə əks olunmadı. Əvəzində görüşdən sonra Azərbaycan prezidenti ilə Belarus prezidenti arasında Soçi müzakirəsi oldu iki tərəfli qaydada, yüksək əməkdaşlıq və münasibətlər şəraitində. Ermənini necə od götürməsin? KTMT-dəki dırnaqarası müttəfiqi Qarabağ Azərbaycandır deyir. Rusiya dövləti də hesab edir ki, Azərbaycan və Ermənistan nəinki onun sülh məramına dırnaqarası şərik çıxmaq istəyən ABŞ, Fransa və ya Avropa İttifaqının vasitəçiliyi ilə danışmalıdırlar. Hətta özləri birbaşa əlaqəyə malik olmalıdırlar. Artıq müdafiə nazirləri arasında birbaşa telefon əlaqəsi var və davamı da gələcək ehtimal ki, günün birində iki tərəfli görüş sərhəddə də keçirilə bilər. Elə isə uzaq Amerika ya Avropaya getməyə nəyə ehtiyac? Azərbaycanın Soçidə əldə etdiyi üstünlüklərin davamı da var. Delimitasiya, demarkasiya məsələsində ən çox israr edən hansı tərəf olub? Təbii ki, Azərbaycan. Hətta aylar öncə qərb dairələri də bu məsələnin sonrakı mərhələyə saxlanması üçün ölkəmizə təsir etməyə çalışırdılar. Ancaq Azərbaycan prezidenti qətiyyətlə bu məsələnin üzərində dayandı. Ordumuz sərhədlərimizin hər qarşı uğrunda canı qanı ilə mücadilə apardı. Azərbaycan lideri Soçiyə hansı məqamda yollandı? Komandanın olduğu ordu Ermənistanı Ovuz 2 kimi nəzarətə götürəndən sonra. İndi artıq delimitasiya və demarkasiya sonraya qalsın deyən yoxdur. Paşinyan da istəhli görünür. Çünki sərhədlər dəqiqləşməyincə, ərazi bütövlüyünü tanımayınca, Azərbaycan əskəri də qarşısındakını tanımayacaq. Dövlət başçımız Soçidə qətiyyətini nümayiş etdirən zaman Azərbaycanın Qərbi Zəngəzurda Gorus Qafan yolu üzərində tikdiyi yanacaq doldurma məntəqəsini foto video kadrlar yayıldı. Erməni revanşistlər donquldanır. Plümyot hədəfində necə demarkasiya, delimitasiya aparmaq olar deyərək. Yəni son bəhanələridir, bilirlər ki, olacaq. Çünki Azərbaycan istəyir. İstisna deyil ki, 15 dekabr Brüssel görüşündərək üç tərəfli komissiya toplaşıb, bu istiqamətdə də hansısa razılaşmalar əldə edə bilər. Putin də anons etdi. Azərbaycan döyüşü udmuş ölkədir. Özünə inamı var. Düşmən ordunun son qalıqlarını da darmadağın etməyə qadir olduğunu 15-16 noyabr döyüşlərində bir daha nümayiş etdirdi. Ancaq hətta ən qızğın döyüşlər zamanı erməni ordusu dinc insanlarımıza qarşı müharibə cinayətləri törədən zaman Azərbaycan ordusu qırmızı cizgiləri keçmədi. İstər döyüş əməliyyatları dövründə, istər sonrakı aylarda bütün humanitar normalara riayət edilməsi istiqamətində addımlar atdı.
savaş başa çatandan sonra saxlanmış 100 nəfərdən çox erməni hərbiçinin Ermənistana qaytarılması, yaralanmış hərbi qulluqçuya azərbaycanlı həkimlər tərəfindən tibbi yardım göstərilməsi, elə Soçi görüşü ərəfəsində biri yaralı olmaqla iki nəfərin Ermənistana heç bir şərt qoyulmadan qaytarılması şiyanə münasibətidir. Azərbaycan heç zaman müharibə tərəfdarı olmayıb, sülh istəyib. Amma torpaqlarından da keçməyəcəyini daim bəyan edib. Bugün ərazi bütövlüyünü təmin etmiş ölkəmiz şübhəsiz ki, nəhayət düşmənçiliyin aradan qaldırılması istiqamətində addımlar atılmasının, münasibətlərdə yeni səhifələrinin açılmasının tərəfdarıdır. Düzdür, erməni xislətinə bələdik, amma bu bizim mövqeyimizdir. Ehtiyatı əldən verməmək, tarixi unutmamaq şərti ilə dinç yolla qonşuluğumuzu davam etdirmək istəyirik. Dövlət başçılarına sülhü simvolizə edən zeytun budağını hədiyə edən Vladimir Putin də Azərbaycan dövlət başçısının dediklərini bir daha ifadə etdi. Sülh məramlı mövqe sərgiləməsi ilə. Ümumilikdə Soçi görüşü Azərbaycan üçün əhəmiyyətli oldu. Həm ordumuzun, həm də diplomatiyamızın qərar tutduğu strateji əhəmiyyətli mövqelərin qorunub saxlanılması baxımından, həm də qarşımızdakı hədəflərə çatmağımız üçün əlavə imkanlar yaratdı. Qarşıdakı Brüssel görüşünə heç nə qalmadığını erməni ekspertlər də dilə gətirdilər. Ümid edirlər ki, bəlkə həmin görüş bir neçə erməni hərbiçinin də azad olunması ilə nəticələnə bilər. Ermənilər hər görüşdən dırnaqarası əsir gözləyirlər, etiraf edirlər. Diktə edən Azərbaycandır. Heç şübhəsiz də Soçidə Paşinyan anladı ki, bir daha hərbi əsirlər və ya status söhbətinin uzatması görüş boyunca üzünü ona tərəf çevirməyən İlham Əliyevin çox kəskin reaksiyasına səbəb ola və keçilən yolun da üstündən xətt çəkilə bilər. Ona görə də məsələnin üstündən keçdi. Erməni revanşistləri tərəfindən topa tutulan Paşinyan acınacaqlı durumdadır. Şübhəsiz, bunu da Putin də yaxşı bildiyi üçün balansı qorumağa çalışır. Amma necə deyərlər, hər şeyin əvvəli olduğu kimi bir sonu da var. Artıq sonun əvvəllərdir Ermənistan üçün. Bu günlərdə 1988-ci ilin məlum hadisələrindən, Ermənistandan azərbaycanlıların deportasiya edilməsinin ilk dalğasının başlanmasından daha bir il keçir. 25-30 minlik Qarabağ erməlisi üçün nələrsə tələb edənlər unudur ki, o zaman ermənilər dədə-baba yurdundakı qardaşlarımıza dəhşətlər yaşatdılar. Qətlə yetirilənlər, ev eşiyindən didərgin salınanlar, sitəm görənlər. Şübhəmiz yoxdur ki, biz Zəngəzura, Göyçəyə, İrəvana qayıdacağıq deyən məğrur Ali Başkomandan günün birində bu hədəfinə də çatacaq. Bəlkə də Soçi görüşlərinin birində. Zaten ermənilər də etiraf etməyə başlayıblar. Stat, İlham Əliyev dediyi nedir? Statın sonu.